Hər bir baxış istisnasız bir möcüzədir. Hər bir səhnə ki sən onu mənasız görürsən, nəsa daş yağır göydən deyəsən. <laughs> <laughs> nəsə düşür testə. İndi deyəsəm mənim bunu başıma vururlar ki, araqçılar dey sənə çox istəyirəm niyə? Fir dedin ki, namaz qılıb özündən razı olmaqdansa araq içib özündən narazı olsun yaxşıdır. İndi bütün hamsar ağacçılar bir-birinə göndərir bunu, paylaşırlar ki, görürsüz, özünüz deyirsiz. Beylərlər ki, mən diraq araq üçün kef eləyin özünüzdən. Yox, araq içmək günahdır. Quran deyir, şarab günahdır, şeytan əməlidir. Amma, amması var ki, hər namaz qılan hər araq içəndən üstün deyil. O qədər lütf elədi İmam Sən mənə. Allah yəni İmam Sən vasitəsilə də danışmağa da qorxuruq axı indi. O saat şirk damğasını vururlar da alnımızdakı şirk. Peşvansan danışasa ki, İmam Sən lütf elədi, dir yox, lütf ancaq Allah eləyir. O ə, Bir nəfər alimlərdən biri danışırdı, deyir ki, siz Allahdan qeyrlərindən istəyirsiz, ancaq gərək e, Allahdan istəyirsiz. Deyir, özlə wəhdat e, tədbirinə getmişdir. Bu təkcirlərdən bir alim də adını da çəkmək istəmirəm. Nə danışanın adını çəkirəm, nə də diyanın. Tirəli gülən kimi dedi, siz rafizilərlə müşriksiz, filansız. Deyimən wəhdat üçün gəlmişəm, düşdüm əmistimə. Deyir dedim ki, Resen demədim, deyirlər sakit dayandım. Bu dayana gəldi dedi, Allahı qoyub başqaları ilə istəyirsiz falan. Deyir bir azdan sonra deyir oturduq. Bunun bir xidmətçisi var, adı Əbdurrahmandır. Dedi ki, Əbdurrahman çay gətirir. Bir az söhbətdən sonra Rəhsudin dedi çay gətir. Əbdurrahman çay gətir. Əbdur Dedim ax şirk elədirsən. Dedi niyə? Dedim Rəhmandan istəyirlər çay, Əbdürrahmandan yox. <laughs> sən Əbdürrahman sənə çay gətirə bilməz. Yəni Rəhmanın özündən istəyirsən, Allahdan istəyirsən. Bizim də bu e, yəni istəməyimiz elə o şəkildədir ki, deyirəm məni falan qədər e, məsələn bir kömək elə falan elə. Bu hamısı bunu vasitə gözüylə görməkdir. Bir qız istəyir, verməyiblər. İstəyəndə başqa cür danışır məsələn Mən sizin övladınızam, oğlunuzam ilə filanam. O bir bir nəfər deyildik ki, pişik şey kimi yaltaqlanır. Elə ki dedilər, "Yoq, qız, də istəmirəm, siqareti yandırır." Türkmənisi belə. <laughs> <laughs> Vəssalam dünya başına uğursuz mahnıları var axı o məqamlar üçün. Uğursuzluğun mahnılarıdır. Oturub fıçlaşır mən belə oğlum bəd. <laughs> heçsə heçsə baş vermir. Bu olmayacaq, bir başqası olacaq. Belə şeytanın qeybətini eləyək, nə qədər ki yoxdur deyirlər, zəncirlənib də yoxdur. Onda indi gələcəy, canımız üçün. Şəvvəl ayının hilalı doğan kimi gələcəy deyəcək mənə deyirdin o. <laughs> Yox idim, cürət tapmışdın. O biri deyildi ki, şeytanı daşdıyanda həzdə şeytan dedi ki, sən mənə niyə daşatırsan? Sanki öz adamımsan. Sən indi burada dey, cəmaət çoxdur. Şeytana daşlayam, danışmıram. Gələrsən, qaydarsan, vətənlə hələ dostluğumuz davam eləcəyindi. Bura daşı havaya düşüb daş atmaq va baxma. Rətifə danışırlar, deyir, evlənmişdi, biri bərk mömin idi, təbələ. Möhkəm mömin idi. Biri ilə evlənmişdi. Xanım gəlir onun evinə, toy günüdür. O oturub, deyir, halı danış görək ki, məsələn, Allahı necə təsəvvür edirsən? Allah belə peyğəmbər elə suallar verir həyat yoldaşının yoldaşı deyib, vallahi bilmədim, qabrın əvvəl gecəsi deyə. <laughs> Toyumuzdur bizə bu gün. Mənim yadımda da təzə-təzə seriallar Azərbaycan da olanda Azərbaycanın bir bölgəsində qadınlar oturub baxırlarmış. Bu Braziliya serialı imiş. Baxırlarmış və deyir, başlamamışdan qabaq deyirmiş ki, bu serialın qəhrəmanının filankəsinin sağlamatlığına salavat. <laughs> yəni o O qədər elə bilər ki, o adam realdır, o qədər qərq olur onun içinə, onunla yaşayır, onu real bir şey hesab eləyir. Azan da vaxtı döyür axı. Nə çiyə qalır. Nə çiyənin azanıdır, nə sən. Oy, o kişi vardı, bir neçə dəfə dua yazdı Kəbənin qırağında. E eşitdim işte, sonramız pambıqın yelliyi. Deyirsin, nən falan şey ver, falan şey, axırda yazır ki, şəhidlik də qismət elə. Bir çıxdım, gördüm qırılırlar samadı. Gül <laughs> ləvrullar uzandım yerə ki, desən laha aşağıdan başlanırsan. Bax, <laughs> mən içində nə şey istəmişdim, indi sən. Telefon zaryadkaya qoyulur, ey. Zaryadka nədir Azərbaycan dilində? O da Azərbaycanca olmalıdır. <laughs> ə andəc mənim vallata enerji qayırıq məsələn telefon. Elə zaryadqa <laughs> yaxşı. O bir nəfər deydi, getmişdim mollaların məclisi idi. Nə bilməmən bir-birinə qəribə salamlaşırdılar. Biri durur deydi, məsəcə kumullah bil xeyr. Biri deyirdi, nə mən də deyib bilmədim. Nə deyəm? Turdum dedim, səmlahullə menhem. <laughs> Bildiyim bir dənə ərəbcə sözü idi. Di gördüm bircür sözlər dilərlər biri dedi məsələn Es'ad Allah eyyamukun bayramlarını belə təbrik edirlər Fitr bayramı günü idi. Deyir hələ bircür idi. Məndə elə bildiyim bir dənə bu idi. Bunu dedi. Siz Allah yatmayın mən bu, <laughs> bu yatmıyın, ki, dururuz, o izanı axıra çatdırım. Yatmayın. Yanınızdakılara tapşırın ki yatanda məni durğuz, oyat. Ki mən burada görürəm, məh hamınızı görürəm. Hamının simasına baxıram, diqqətlə baxıram və görəndə bir yatıb mən çox narahat oluram. Xahiş edirəm yatmayın. Yatmaq olanlar da getsin evdə uzansın, rahat ayağını uzatsın, yatsın. Burada mən layla oxumuram da <laughs> siz. <laughs> xahiş edirəm ki yatmayasınız. Yalvarıram sizə yatmayın. Çünki ən xoşuma gəlməyən şeylərdən biri keçən illər demişəm, yatmaqdır. Biz möcüzədir belə yatmaq yox. Yəni futbota məclisdə yatmaq. Buna görə xahiş edirəm sizə. Gülərüz adamlar peyğəmbəri cəzb elərdi. Həmişə dayanıb əl sıxıb onlarla görüşərdi. Onlara vaxt ayırardı. Yoxsa adam zəriyə zəriyə pulu. Ağzını açmağa peşmansan. Salam necəsən başlayır. Necəsən başlayırsan səni də halı xarab eləyir. Sən də başını tutub qaçmaq istəyirsən ki mən nə qələt elədim buna salam verdin. Adam var uzaqdan öpəsən desən salam. Yaxın gəlmə, mənə virusdur çünki səni də yoluxduracaq. Söz vermişəm az danışım, bilmirəm harda kəsim sözümü. 10 5-6 dəqiqə keç, inşallah istirəm tamamlayım. Siz yormuram ki mən. Yaxşı, bir nəfər belə. Yaxşı, onda biraz 5-6 dəqiqə davam edəyək. Gö yorsam deyəcəksiniz, yorursa. Hə, yorursam <laughs> mən. İndi hədisdə də oğlan belə elədi mənə. Oyna. <laughs> Ona görə bir də hədis deyim. O Arif deyir, həmişə nasihat elərdi ki, qadınlarınıza dəyər verin, onun qadrını bilin. Tələbələr dedi ki, yəqin ki bunun ağzı istəyirdədi, Bakılılar demişkən. Ağzı istəyirdədi bu, e, elə bilər ki, keşdədi cəmaət, qadınlarınıza dəyər verin. Də bir gün gedək onun evinə görə yəqin ki bunun Nəzə Saleh bir xanımı var. Dey, xəbərsiz gəldilər qapını döydülər, apnaşdı, salam dedilər eləcə sağ, qonaq gəlmişik. Dedi, vallahi mən yəni çağırmamışdım sizi də, deməmişdim gələsiz. Ona da gəlmisiz də, buyurun içəri. Buyurun içəri dey, girdi içəri, oturduq. Elə bizim gözümüzün qabağında bu Arif ki, hamı başını dolanır küçədə bazarda. Aməllərindən öpür. Bunun həyat yoldaşı gəldi bizim yanımızda. Nələr eləmad? Dirdim ki, bağçının ağa desəm bir vaxt gəlmişik. Əsəbi vaxtı yox, mənim elə günüm belə keçir. Təbəssümlə, "Bilə <laughs> mərim adı halımdı." Dirdim, yəni ki, ona görə dirdim ki, bəlkə kes siz görməsiz içəri bu mənzeraları görməyəsiniz. Mənim ünvanlanan sual budur. Adəm peyğəmbər də nə idi? Nə bilmən nə idi? Nə qədər əhəmiylidir nə idi? Onu oxuş üçün Nuhun gəmisi məndən soruşurdu ki, neçə metrədir? Bilmirəm vallahi mənə maraqlı deyil Hzrət Nuhun özünə də qurban olub gəmisinə də. Mən dünəyə işimə qalıb onun gəmisinə boydaydı. Mənə gəlib suallar verdi demişəm sizə keçmişdə. Hzrət İbrahim deyir o qoçu kəsdidir amə. Kimlərə verdi onu qurbanını? O On mənə deyir vallahi siyahını mən tutmamışam. Mən nə biləm Hzrət deyir nə fərq var kimlərə verdi? Cemaatin ağlına suallar gəlir. Cemaət deyəndə bir qism adanın Mən incinmirəm, ey narahat olma. Amma mən deyirəm, dinləm adəmin uşaqları necə artdı? Əşkin mənim nəyim lazımdı? Artdı da bir tərə artdı. İndi də hər dərdimiz həll olub görə adəmin uşaqları necə artdı? İndi təzədən özüm sual saldım, ey cəmaətiniz. Sonra gələcək doğrudan necə artdı? Sağır <laughs> <laughs> da ordan necə artdı amma. Bu içimizdə olan bir xüsusiyyətlər var axı, aytdıq. Sözümü bitirirəm bir neçə dəqiqə. Yox, desən elə tez bitirmirəm. Bir neçə də hekayə və 5-6 dəqiqə. Sevindizə ilə bilirsiniz. <laughs> Baxdım, elə bilinc ki az qalıb səhifənin sonunda.